Çinə məxsus Evergreen gəmisinin Süveyş kanalında saya oturaraq bir həftədən də az müddətə dünyanın ən işlək ticarət yolunu bağlaması qlobal iqtisadiyyatın hər saatına 400 milyon dollar ziyan vurub. Bu nəticəyə Britaniyanın Lloyd Liz jurnalının ekspertləri gəlib. Onların hesablamalarına görə gündəlik kanaldan keçə bilməyən malların ümumi dəyəri təxminən 10 milyard dollara çatıb. COVID-19 pandemiyası ilə əlaqədar qlobal tədarük zəncirinin təzyiq altında olması azmış kimi Süveyş yolu ilə ticarətin dayanması bu yolun nə qədər kövrək olduğunu bir daha göstərdi. Hökumətlər və özəl sektor bu kimi gözlənilməz böhranlardan qorunmaq üçün alternativ tədarük zəncirlərinə yardım etməli, belə gözlənilməz vəziyyətlərdən özlərini sığortalamalıdırlar. Ən ideal alternativ isə yüklərin Orta Asiya və Cənubi Qafqaz üzərindən quru yolu ilə daşınmasıdır. Əgər götürsək Çinlə Qərb arasında olan ticarət dövriyyəsi bu 1 trilyon dollardan yuxarıdır. Əsas hissəsi gəmilərlə, digər hissəsi isə quru yolla, yəni dəmir yolla. Dəmir yolda iki demək marşrutu var. Biri Rusiya üzərindən keçən Transsib layihəsidir və digəri 2017-ci ildə Azərbaycanın və Türkiyənin hökumətlərinin birgə səyi ilə gerçəkləşdirilmiş Bakı-Tbilisi-Qars layihəsidir ki, 4 il bundan öncə o artıq istismara verildi və buradan təkcə artıq bax ki, Azərbaycan, Qazaxıstan, Çin deyil, həmçinin Özbəkistan, Türkmənistan, Azərbaycan və bununla əlaqədar olaraq Azərbaycanla Türkmənistan arasında bu yük daşımaları artırmaq üçün yeni bərə gəmilərin istismara verilməsini də biz müşahidə edirik. Amma buna baxmayaraq Evergreen dastanı göstərdi ki, dünyanın tək bu marşruta etibar etməsi müəyyən risklər daşıyır. Avropa ilə Asiya arasında hər il 1,5 trilyon dollardan çox mal hərəkət edir. Bu həcmdə dövriyyəni nəzər aldıqda şərq-qərb ticarətinin şaxələndirilməsinə ehtiyacın olduğu ortaya çıxır. Transxəzər ticarət və tranzit dəhlizi şərq-qərb ticarətini idarə etmək üçün Süveyş kanalına dəyərli bir alternativdir. Malların Orta Asiya vasitəsilə Quru və Xəzər dənizi üzərindən daha sonra Cənubi Qafqazdan keçərək Qaradənizə göndərilməsi məşhur İpək yolu ənənəsini saxlamaqla Avropa və Asiya arasında malların nəqliyyatına yeni etibarlı bir yol ola bilər. Bu marşrut yüksək xərcli təyyarələr və yavaş sürətli gəmilərlə müqayisədə fərqli seçim imkanı verir. Çin dövlət başçısı Xi Jinping 2013-cü ildə bir kəmər bir yol təşəbbüsünü elan etdikdən sonra Avrasiya üzərindən quru ticarətinə böyük diqqət yetirilib. Bir kəmər bir yol təşəbbüsü quru limanları, dəmir yolları, magistral yollar və digər vacib ticarət infrastrukturlarına böyük miqdarda investisiya gətirib. Onlar əlbəttə ki, onun üzərində fokuslaşırlar ki, getdikcə sürəti artırmaq lazımdır. Yəni, söhbət gedir qatarların sürətini. Qatarların sürətini artırmaq artıq bu hökumətlərin özlərinin üzərinə düşən işdir ki, və bunlar da Çinin böyük maliyyə demək kapitalı nəticəsində yəni kreditləşə bilər. İkinci bir tərəfdən bu yüklərin bir ölkədən digər ölkəyə keçməsi, onların nəqliyyat dəhlizlərində, qovşaqlarında onların daha tez müddətə bir nöqtədən digər nöqtəyə hərəkətinin təmin edilməsidir. Burada da artıq insan əməyi deyil, rəqəmsallaşdırmanın inkişafı ilə, onun tətbiqi ilə bunlar həyata keçə bilər ki, bax, indiki biz bu yük daşımaları şərq-qərb marşrutu ilə görürük, onların həcminə əlbəttə ki, təsirsiz ötüşməyə bilər. Ekspert deyir ki, Transxəzər yolu ilə malların daşınmasında bürokratik qayda və nizamnamələr nəqliyyat xərclərini artırır. Gərəksiz köhnəlmiş gömrük prosedurları gecikmələrə, əlavə artıq əməyə və yanacaq xərclərinə səbəb olur ki, bu da çatdırılma tarixləri ilə bağlı etibarsızlıq yaradır. Bölgə ölkələri sərbəst mal axınını artıran xüsusi islahatlar həyata keçirməlidir. Ticarət son məntəqəyə ən aşağı xərc və ən yüksək sürətlə çatmalıdır. Bundan əlavə Xəzəryanı
dövlətlər Xəzər dənizində ticarətin konteynerləşdirilməsini təşviq etmək üçün addımlar atmalıdırlar. Hazırda Xəzərdə ticarətin əksəriyyəti konteyner olmadan həyata keçirilir. Transxəzər dəhlizinə sərmayə qoymaq, gözlənilməz böhranlara məruz qalmaq riskinin azaldılması və beynəlxalq ticarət şəbəkəsinin qorunması üçün bir seçimdir. Lakin bu, təbii olaraq baş verməyəcək. Qlobal ticarətdə yaranmış ətaləti aradan qaldırmaq üçün həm Xəzər bölgəsi, həm də dünyada hökumətlər və şirkətlər Transxəzər dəhlizini 21-ci əsrin rəqabətli ticarət şəbəkəsinə çevirmək üçün ortaq səy göstərməlidirlər.